Bugün Prezident İlham Əliyev Xocalı şəhərində soyqırma memorialının təməlini qoydu. Rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdü. Bəli, Xocalıda. Dövlət başçısı Xocalı qurbanlarının xatirəsini əbədiləşdirmək üçün memorial kompleksinin tikintisi ilə bağlı hər il müəyyən tərəddüdlər keçirərək layihənin təxirə salınmasına da aydınlıq gətirib ki, niyə belə oldu? Sizin kimi mən də inanırdım və bilirdim ki, biz buraya qayıdacağıq. Xocalıya qayıdacağıq və burada günahsız qurbanların xatirəsini əbədiləşdirmək üçün memorial kompleks yaradılacaq. 32 ildən sonra siz qayıtmışsınız. 32 ildən sonra bu qanlı faciədən sonra biz Azərbaycanın hər bir küçəsində, Qarabağın hər bir yerində sahib kimi bu vətənin evladları kimi yaşayırıq, qururuq, bərpa edirik. Bütün azad edilmiş torpaqlarda geniş quruculuq işləri gedir. Xocalı soyqırımı isə heç vaxt xalqımızın yaddaşından silinməyəcək. Heç vaxt Azərbaycan xalqı bu qanlı cinayəti unutmayacaq. Xocalı ədalət çağırışının cavabsız qaldığından təəssüflənən dövlət başçısı 18 ölkənin qanlı faciəni soyqırımı kimi tanıdığını vurğulasa da, bu ölkələrin arasında böyük dövlətlərin adlarının olmadığını sözlərinə əlavə edib. Prezident beynəlxalq təşkilatların bir çoxunun bu faciəyə biganə qaldığını qeyd edib. Azərbaycan dövləti, dövlət qurumları, eyni zamanda xaricdə yaşayan azərbaycanlılar, bizim ictimai təşkilatlarımız və onların arasında Heydər Əliyev Fondu Xocalı soyqırımını dünyaya tanıtdırmaq üçün çox böyük səylər göstərmişlər. Heydər Əliyev Fondunun xətti ilə geniş vüsət almış Xocalıya ədalət kampaniyası dünyanın müxtəlif yerlərində özünü göstərmişdir. Bir çox tədbirlər, təqdimatlar həyata keçirilmişdir, kitablar, məqalələr dərc edilmişdir, sərgilər təşkil edilmişdir. Yəni, biz bu həqiqəti dünya ictimaiyyətinə çatdırmaq üçün bir çox səylər görmüşdük və haqlı olaraq dünyadan ədalət tələb edirdik. Çünki Xocalı soyqırımı dünyanın gözü qarşısında baş vermiş qanlı cinayətdir. Xocalı soyqırımını inkar etmək ədalətsizlik və vicdansızlıqdır. Halbuki Ermənistan dövləti və onun arxasında o vaxt və bugün duran eyni qüvvələr, eyni ölkələr əlindən gələni edirlər ki, bu hadisə örtbastır edilsin, Ermənistan məsuliyyətə cəlb edilməsin, Ermənistana qarşı hər hansı bir sanksiyalar tətbiq edilməsin və onlar cəzasız qalsın. Görürdük ki, bu ədaləti ancaq biz özümüz bərpa etməliyik və bunu etdik də. İkinci Qarabağ müharibəsi ədalətin təntənəsi idi. Əsas məqsədimiz torpaqların azad edilməsidir və köçkünlərlə o vaxt çox sayılı görüşlər əsnasında deyirdim ki, bu şərait yaradılır, şərait yaxşıdır, çadır şəhərçiləri bilirsiniz ki, 2007-ci ildə sonuncu ləğv edildi. Ancaq bu müvəqqəti yaşayış yeridir. Torpaqlar azad olunandan sonra ondan daha yaxşı şərait yaradılacaq sizin doğma torpaqlarınızda. Və bugün biz bunu görürük. Artıq 5 yaşayış məntəqəsinə keçmiş köçkünlər qayıtmışlar. Bu il o yaşayış məntəqələrinin sayı 20-yə çatacaq. Bu il həm Xocalıda, həm Xankəndidə artıq həyat bərpa ediləcək. O cümlədən bu yaxın yerlərdə yerləşən Malvayəli, Kərkicaxan, Şuşanın Turşusu kəndləri də bərpa ediləcək. Ağdam şəhəri bərpa edilir və gələn il Ağdama da ilk köç başlanacaq. Yəni geniş vüsət alıb quruculuq işləri. Xocalıya gəldikdə isə biz 20 sentyabrda öz suverenliyimizi tam bərpa edəndən sonra
dərhal göstəriş verdim ki, ilk növbədə Xocalıda Xocalıların evləri bərpa edilsin. Xocalıda olmağımız tarixi ədalətin tam bərpası deməkdir. Prezident İlham Əliyev Xocalı soyqırımının heç vaxt unudulmayacağını, günahkarların cəzalandırılacağını bildirib. Ermənistan və onun havadarları hesab edirdilər ki, onları heç kim cəzalandırmayacaq. Onlar səhv etmişlər. Bugün də səhv edirlər. Yeni yiyə axtarışında olan, onun bunun qucağında sığınan Ermənistan bilməlidir ki, yeganə yol Azərbaycanın bütün şərtlərini qəbul etmək və Azərbaycana qarşı ərazi iddialarından əl çəkməkdir. Biz Xocalı soyqırımını heç vaxt unutmayacaq. Yenə də deyirəm, biz həm ikinci Qarabağ müharibəsi zamanı, həm antiterror əməliyyatı zamanı qisasımızı cinayətkarlardan aldıq. Onları məhv etdik. Ermənistan ordusunu məhv etdik və iki dəfə kapitulyasiya imza atmağa məcbur etdik. Biz onlardan fərqli olaraq dinç əhaliyə heç vaxt müharibə aparmamışıq və bunu hər kəs görür və bilir. Həm 2020-ci ildə, həm keçən ilin sentyabr ayında apardığımız hərbi əməliyyatlar bütün beynəlxalq humanitar hüquqa uyğun şəkildə aparılmışdır və bunu hər kəs bilir və heç kim bizə heç bir irad tuta bilmir. Bir daha xalqımızın böyüklüyünü göstərir. Halbuki hər birimizin ürəyində qisas hissi var. Hər birimiz o qanlı tarixə qaydanda, o dəhşətli video, foto sənədlərə baxanda qəzəb boğur bizi. 30 il yox, 300 il keçsə də bu qəzəb bizi buraxmayacaq. Bu təbiidir, biz insanıq. Ancaq eyni zamanda biz böyük xalqın nümayəndələriyik. O xalqın ki, öz gücü ilə o əsarətdən çıxdı. O xalq ki, bir yumruq kimi birləşərək düşmənin belini qırdı. O düşmənin ki, onun arxasında o vaxt və bugün böyük dövlətlər dayanır. O böyük dövlətlər dayanmasaydı heç vaxt 90-cı illərin əvvəllərində bizim torpağımız işğal altına düşməzdi. Biz ona güçsüzüydük. Onların arxasında böyük qüvvələr dayanmışdır. Bugün biz güclüyük və bəziləri bizə deyirlər ki, biz rəhm eləyək. Amma onlar bizə rəhm elədilərmi ki? Yenə də deyirəm, bütün bunlar təbii bizim fikirlərimizdir, duyğularımızdır. Yenə də deyirəm, biz qisasımızı aldıq. Biz həm ikinci Qarabağ müharibəsi 44 gün ərzində həm bir günlük antiterror əməliyyatı zamanı böyük peşəkarlıq, qəhrəmanlıq, fədakarlıq göstərmişik. Bizim evladlarımız ölümə gedirdi ki, bu torpaqları işğalçılardan azad eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Dövlət başçısına Xocalı soyqırımı memorialı barədə məlumat verilib. Vurğulanıb ki, Xocalı Əsgəran avtomobil yolunun üzərində Heydər Əliyev fondu tərəfindən yaradılacaq soyqırımı memorialı bəşəriyyətə qarşı yönəlmiş dəhşətli qətliyyəm haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, Azərbaycan xalqının milli yaddaşının qorunması və soyqırımı qurbanlarının xatirəsinin əbədiləşdirilməsi məqsədini daşıyır. Prezident İlham Əliyev Xocalı soyqırımı memorialının təməlini qoyub. Bağda, yani bəli, ortada həyat. Hemen kapsulada sonra tüsüntü vaxtı binanın kompleksinin içərisində olur.
Sonra Prezident İlham Əliyev sakinlərlə birgə Xocalı şəhərində aparılan tikinti işləri ilə tanış olub. Prezident İlham Əliyev bugün saat 17'de Xocalı soyqırımı qurbanlarının xatirəsini bir dəqiqəlik sükutla yad edib.